idmançıya, idmançıma baxılarsa... Baxılmır ki. Mən demirəm, baxılmır. Elə idmançılar var ki, bizdən də ümumiyyətlə demək olar ki, 100 manat maaş alır, 200 manat maaş alır. Söhbət məndən gedmir. Karatədə ən böyük maaşı mən alıram. Mən onu dammıram. Amma ki, elə kasıb uşaqlar var ki, ailəlidir. Kvartirant qalırlar, olar 200 manat ayda maaş alırlar. Medalınızın ipindən dartan olub? Ayağımdan çox dartan olub həyatda. Dostlarımdan aldığım zərbəni unutmuram. Nə güclidir Rəfailin? Hədsiz tərs adamım. Yəni, özüm kimi tərs insan görməmişəm. Qalib olmağımın da səbəblərindən biri tərs olmağımdır. Kənardan sanki tanımayan adam olsa, deyər ki, Rəfail çox köbül insandır. Mən biraz köhnə fikirli insanım. Qadın nə qədər qapalı qalsa, o qədər maraqlı. Qonağımız Rəfail Ağayevdir. Xoş gördük, necəsiz? Sağ olun, siz necəsiz? Yaxşı olasınız. Rəfail, mən sizi sadə ad və soyadınızı dedim. Özünüz o kimdir də təqdim edin özünüzü. Elə sadə dedisə, elə həyatda da sadəyəm. Adım Rəfail, soyadım Ağayev. Sumqayıt şəhərində anadan olmuşam. Hal-hazırda Bakıda yaşayıram. Bildiyiniz kimi karate idman növünə məşğulam. İlk müəllimim Rəfail Məmmədov rəhbərliyi altında Sumqayıt şəhərində karateyə başlamışam və özü məni Füzuli Musayevin yanına gətirib və bütün məşqlərimə orada davam eləmişəm. Ölümü müəllimə çox sağ ol demək istəyirəm bütün müəllimlərə və hal-hazırda yığma komandanın baş məşqçisi Qurban müəllimdir, Qurban Tağıyev, ona da çox sağ ol demək istəyirəm. Qəbələ idman klubundayım. Orada mən Talih müəllimə və Fariz müəllimə çox sağ ol demək istəyirəm ki, çətinliyimiz olsun, hər zaman bizim yanımızda olublar və hamısına təşəkkür edirəm. İdmançıların söhbəti həm maraqlı olur, həm də sirli olur. Bugün bu verilişdə bəzi sirlərin üstünü də aça bilərik. Əlbəttə ki, düz deyirsiniz və sizin suallarınızdan asılıdır. Nə desəz, candan başdan cavab verməyə hazıram. Onda başlayaq. Başlayaq. Bruce Lee uşaq vaxtı döyüldükdən sonra İpmanın yanına gəlir deyəsən, deyir ki, mənə kamfunu öyrət. Sizdə səbəb nə idi ki, məsələ karateni istədiniz, karateni seçdiniz, idmançı olmaq istədiniz? 36 yaşındayım və 30 il bundan qabaq mən çox dalaşqan idim və həyətdə çox dalaşırdım, məktəbdə çox dalaşırdım, yaxşı oxumamışam orta məktəbi. Amma buna da... Necə deyəli, ailəm bunu qəbul edirdi və bilirdi ki, yəni ki, ondan oxuyan çıxmaz. Bütün gücümü idmana qoymuşdum və çox kasıb ailədə böyümüşəm. Şükürlər olsun bugünə. Siz deyirsiniz, Bruce Lee, məsələn, döyüləndən sonra Hitmanın yanına gedib, mən onu bilmirdim. Və Bruce Lee'nin gözəl filmlərinə baxaraq mən bu idmanı seçmişəm və bu idmanə yazılmışam və yazıldığıma görə də heç bir peşmançılığım yoxdur. Amma futbolu da sevirdiniz. Əlbəttə ki, onu vurgulayacaqdım. Futbolu çox sevmişəm, çünki atam futbolçu olub, 25 il profesional futbol oynayıb. Və futbolla karatenin arasında qalmışdım. Müəllimlərim sağ olsun ki, mənim üstümdə əziyyət çəkiblər və tək başına mən heç nə eləyə bilməzdim. İlk Allah, sonra ailəm və müəllimlərim. Belə bir misal var. Nə qədər yüksəkdə uçursan uç, uça bilməyən adamlar üçün sən hələ də kiçiksən, hələ də uça bilmirsən. Baxın, nə qədər uğur qazanmışsınız. Medalınızın ipindən dartan olub? Medalımın ipindən çox, ayağımdan çox dartan olub həyatda. Çünki həyatda, yəni qıraq, öz düşmənin səninlə düşmənçiliyi eləyəndə düşmən kimi ona sən, yəni ki, yaxşı mənada müsbət baxırsan. Çünki hər insan da düşmənçiliyi etməyi bacarmır. Həyat özü bir sınaqdır və çalışmalısan ki, o sınaqdan yetərincə və düzgün keçəsən. Hər zaman birinci görməyə alışmışıq sizi. Təbii ki, siz də robot deyilsiniz ki, uduza da bilərsiniz, uda da bilərsiniz. Bax, biz qəbullanmırıq. Məsələn, Rəfail əgər uduzursa, biz qəbullanmırıq. Nə hisslər keçirirsiniz uduzanda? Uduzanda çox pis oluram. Baxır, hansı situasiyada uduzursan və kimə uduzursan, iki güclüdən biri qalib gəlməlidir. Çox pis təsir edir. Həyatda unutmadığım hələ ki, bir döyüşüm var. Həmən bu olimpiyadada finalda İtalyan idmançısı ilə görüşdüyümdür. Onunla mən 2012-ci ildə görüşmüşdüm və hakimlərin rəyinlə ona 6-cı və dünya çempion olacaqdım və ola bilməmişdim. Ona çox kədərlənmişdim və əməlli başlı depresiya və karatenin artıq bitirmək yox, sadəcə karatedən doymuşdum. Nə olmadan yaşaya bilməz Rəfail? Söz vermişdim, nə ağlayasam. Dedi, problem yoxdur. Elə yarış qabaq oldu da.
Bir her şey alır. Üzülür sana. Gelir yokumuza. Düşünürdüm ki hayatta anam olmasa yaşayabilirim. O da yaşayacağım. Bakın o öyle Tokyo 2020'de de sanki emin idiniz ki galip olacaksınız. Umumiyyətlə çünki o üzr istəyirəm Instagram səhifənizdə də var idi. Yazmışdınız Tokyo'ya hamı gedə bilər. Amma səhv etmirəmsə çempion bir nəfər olacaq. Nəsə bu belə bir əslində mən özüm üçün deməmişdim. Rahat idiniz yəni. Rahat idim çünki bilirsiniz karatedə hər bir medala, hər bir nəticəyə sahib olmuşdum. Nəinki mən bütün karate sevənlər və karate istər. Siz orada həm də hakimlə də döyüşdünüz. Sanki hakimlə də döyüşdünüz, bir də o italyan idi. Düzdür, hamısına qayıdacağım. Əslində, qızılın bir addımında idim. Özüm o qızı əldən buraxdım. Şükürlər olsun Allaha, o da olmaya bilərdi. Ayağım sına bilərdi, əlim burxula bilərdi. Və hayf. Nə olmadan yaşaya bilməz Rafael? Məcbur. Ne güclüdür Rafaeli? Məni güclü edən mənim iradəmdir, mənim istəyimdir. Hədsiz tərs adamam, yəni özüm kimi tərs insan görməmişəm. Qalib olmağımın da səbəblərindən biri tərs olmağımdır. Hansı vərdişiniz var ki, ondan qurtula bilmirsiniz? Mən tərsliyim var. Xoşlamıram bir sözü iki eləməyi, yəni məsələn, bir dəfə dedimsə, onun bir dəfə olmanı çox istəyirəm. Yəni, təsdiyimi, yəni, belə deyərdim. Hansı anlarda yalan danışıb, Rafael? Mən danışmışam. O dilləri şirin yalan olur, amma əslində şirin yalan olmur. Yalanların hamısı acıdır. Yalanın dalı qabağı bir dənə var, o da ki, bir başı var, o da ki, yalan elə yalandır. Hansı zərbə sizə bugünə dək əziyyət verib? Dostlarımdan aldığım zərbəni unutmuram. Bəs hansı qərar sizi peşman edib? Axırıncı dəfə olimpiyadanın verdiyim qərarlar məni peşman edib. Olub elə bir anınız, hansı ki nəyəsə paxıllıq etmişsiniz? Məsələn, kimsə yaxşı ingilis dilində danışanda ona paxıllıq edirəm. Kimsə yaxşı rus dilində danışanda ona paxıllıq edirəm. Yəni, bu o paxıllıqdır ki, bilsiniz dedi. Yəni, durub, bunun nə bilim, bu boyda ev var, məndə də olsun, onun evi yarılsın, yerə gezin, belə bir şey yoxdur məndə. Yəni, paxıllığım yəni ki, o, necə deyim, hə, ingilis dilini bilmirəm, amma kimsə qəşəyini danışırsa paxıllıq edirəm. Deyirəm, yəni paxıllığın adını belə qoyuram ki, belə danışsaydım, super olardı. Və yaxud vaxtında mənə deyəndə oxu dedim, hər şey yaxşı olacaq. Elə o hər şeydir ki, bugünkü mən ingiliscə danışa bilmirəm. Özünüzdən çox nəyi sevirsiniz? Konkret insanım. Qısa və konkret. Necə qadınları sevirsiniz, Rafael? Mən biraz köhnə fikirli insanım. Bəlkə kiminsə xoşuna gələr, mənim bu cavabım kiminsə yox, amma mən ilk növbədə tərbiyəsi. Kiməsə görə tərbiyəsi yox. Qanından keçən tərbiyə olmalıdır. Yerini bilən qadını çox sevirəm. Qadınlara hörmət edirəm. Kimliyindən asılı olmayaraq. Amma qadın nə qədər qapalı qalsa, o qədər maraqlıdır. Görünüş olaraq, bayaq danışdıq biz, söhbət etdik, dediniz, özümdən danışıram, aha, kənardan mən belə. Kənardan sanki tanımayan adam olsa, deyər ki, Rafael çox kobud insandır. Danışanda qadınlar həmişə danışır ki, biz kobud kişilərdən xoşlanmırıq. Amma mən də sizin dediyinizlə razıyam ki, bilirsiniz, bütün qadınlar eyni deyil. Bütün, mən insan ola bilirəm ki, hər bir insanın zövq baxımından, yanaşma baxımından, baxış tərzindən hər bir qadının bir cür baxışı var. Görünüşümdən yəni eşitmişəm də, yəni yaxınlarım da deyib ki, məsələn, yaxın olmaq üçün gərək sən görüşəsən, danışasan, abşeniya qurasan. Dostlarım olub ki, deyir, hə, sən qırağdan çox kobud görsənirsən. Qohumlarım olub deyib. Yəni, mən kobud görsənə bilərəm, amma mənim nəyim varsa odur. Sonuncu dəfə nə vaxt kobudluq eləmişsiniz? Sonuncu dəfə kobudluq. Yadınıza sağlam. Dünənləri. Maşından keçəndə maşını maşına sürtdüm. Orada biraz çobutluq elədim. Səhv də mənim idi.
Amma sonra qardaşla halallaşdıq. Belə kobudluğum olub, amma halallaşmışıq. Gələcək planlarınızda Rafael nə düşünür, nə edəcək? Bu haqda bizə məlumat verin. Karatenin çox növləri var və hal-hazırda ən populyarlarından biri VKF-dir və kombat karatidir. Əgər istədiyim kimi hər şey olmasa, yəni ki, ola bilsin ki, kombat karatidə başladım vuruşmağa, orada da özümü 3-4 il istəyirəm ki, sınayım. Əgər burada hər şey qaydasında olarsa, ağlamıram, amma idmançıya idmançı kimi baxılarsa... Baxılmır ki. Mən demirəm, baxılmır. Elə idmançılar var ki, bizdən də, ümumiyyətlə demək olar ki, 100 manat maaş alır, 200 manat maaş alır. Söhbət məndən gedmir. Karatədə ən böyük maaşı mən alıram. Mən onu dammıram. Amma ki, elə kasıb uşaqlar var ki, ailəlidir. Kvartirant qalırlar, onlar 200 manat ayda maaş alırlar. Məsləhət olsa, federasiyaya hansısa bir iş. Düşünürəm ki, yeni bir macərə eləyim bu 36 yaşından 40 yaşına qədər və orada döyüşüm, orada da çempionluq titulunu qazanım. Kariyerim barədə bu ilin axırına qədər qərar verəcəm və ən böyük arzularımdan biri odur ki, inşallah öz məktəbimi Birliyan və yaxud Ağayev məktəbi açmaq istəyirəm. Ən böyük arzularımdan odur ki, şəhid olmuş övladları öz necə deyirlər, idman zalında görüm və mütləq onlardan Avropa Dünya Çempionu çıxartacaq. İnşallah, Allah arzunuzu həyata keçirsin. Baxın, çox uğur qazanan insanlar kənardan xoşbəxt görünürlər. Amma bir də medalın o bir üzü var. Xoşbəxtdir, Rafael. Mən özüm xoşbəxtəm, yəni həyatda. Xoşbəxtəm. Şükür olsun Allaha, Allah mənə İlk növbədə o xoşbəxtəmsi, mənim sevdiklərim yanımdadır, şükürlər olsun. Ailəm yanımdadır, övladım yanımdadır, dostlarım, qohumlarım yanımdadır. Çox təşəkkür edirəm, gəldiniz, bizim bu layihədə iştirak etdiniz. Və son olaraq belə bir sual verəcəm. Tatami də asandıydı, yoxsa burada? Tatami də çətin idi, amma burada xoş idi. Çünki həyatda yaşadığın hissləri bugün biz sizlə burada canlandırdıq, fürsətdən istifadə edib. Buranın rəhbərliyinə və əziyyət çəkən hər bir kəsə bizi ekrana alan, almayan bu verilişdə, ümumiyyətlə bu yerdə çalışan bütün insanlara təşəkkür eləmək istəyirəm. Biz yenidən görüşəcəyik və yeni uğurlardan, yeni sevincdən, yeni söhbətlərlə sizə sağ olun.